Əvvəlcə biz cəhd eləyə aydınlaşdırmağa ki, Cavanşir Feyziyev həmin o Böyük Britaniyanın Milli Cinayətkarlıqla Mübarizə Agentliyinin əl qoyduğu o sərvətlər nədən qazanılıb? İndi o Cavanşir Feyziyev özü ki, belə şəxslən deyir ki, mən böyük bacarıqlı biznesmen olmuşam, bu pulları qazanmışam öz halal zəhmətimlə. Amma Azərbaycan xalqı özü şahiddir ki, bu ölkədə dərman biznesi üzərində monopoliyası olan şəxslər necə qazanırlar? Sosial şəbəkələrdə yüzlərlə faktlar var. Dünyanın hər yerində, o cümlədən qardaş Türkiyədə satılan dərmanlar Azərbaycanda 3, 4, 5, 10 dəfə baha qiymətinə satılır. Baxın, Azərbaycan vətəndaşlarına, xüsusilə də xəstə və ailəsində xəstə olan vətəndaşlara divan tutulur. Rəsmən azərbaycanlıları soyurlar. Necə edirlər bunu? Monopoliya yaratmaqla. Həmin o Cavanşir Feyziyev də həmin o monopolistlərdən biridir. Nə deməyər? Azərbaycanda ona qabiliyyəti, fərasəti çatan oğul və qızlar yoxdurmu ki, gedib dünyanın hər yerində o ucuz dərmanları alıb gətirib azərbaycanlılara, məsələn 30%, 20% bahasına satmağa qabiliyyəti çatan adamlar yoxdur. Amma kim bunu eləyə bilər? Qoymurlar eləməyə. Çünki dövlət siyasətidir və o öz başına deyil ki, onun şərki kimdir? Ailənin nümayəndəsi. Mircəlal Paşayev onun şərkidir. Ona görə o monopolist olub, indi çıxıb bizim qarşımıza mən bacarıqlı biznesmenəm deyir. Birinci bunun üzərində dayanmalıdır Azərbaycan xalqı ki, bu monopoliyanın nəticəsidir, o oğurlanan, bəli o da oğurluq sayılır. Monopoliya nəticəsində əldə olunmuş qazanc bir ildə rəsmən etiraf elədilər ki, 42% artıb dərmanın qiyməti. Amma bir ildə artmayıb ki, ondan əvvəl hər zaman arta-arta gəlir və mənim indi dediyim bu fəlakətli vəziyyət yaranıb ki, dünya bazarında, xarici ölkələrdə olduğundan həmin dərmanların qiyməti ortalama 3-5 dəfə Azərbaycanda bahadır. Nəyə görə azərbaycanlılar boğazlarından, yeməklərindən kəsib, ailələrindən, uşaqlarından kəsib, xəstə ailə üzvləri üçün borca girib, kredit götürüb, bu bahalı dərmanları alıb, həmin o adamları milyoner eləməlidir. Onlar indi şəxsən bizim qarşımıza çıxıb, deməli, hava atmalıdırlar ki, biz bacarıqlı biznesmenik. Kimi həmin o monopolist mövqeyə qoysan olmaz milyoner? Kim bunu eləyə bilməz ki? Adını yazıblar ora. Ona görə də birinci bizim üçün ilk növbədə biz azərbaycanlıları bu hissəsi maraqlandırmalıdır. Yeri gəlmişəm. Böyük Britaniyada aparılan araşdırma əldə olunmuş kapitalın qanuniliyini təsdiq eləmir. Qanuni şəkildə Böyük Britaniya gəlməsini təsdiq eləyir. İndi o deyir, lakin nə qədər pulun sabunu leqallaşdırırlar. O demək deyil ki, o qanuni qazanılıb. Böyük Britaniyanın imkanı yoxdur. Araşdırsın ki, Cavanşir Feyziyev və ya bir başqası, məsələn Cəlal Əliyevin qızı, İlham Əliyevin əmsi qızı və digərləri Azərbaycanda o pulu necə qazanıblar? Qazanıblarmı? Yoxsa monopolist mövqeylərinə görə əldə eləyiblər? Yoxsa ümumi korrupsiya piramidasının bir parçası olaraq əldə eləyiblər? Onu Böyük Britaniyanın araşdırmaq imkanı yoxdur. Onlar ancaq onu araşdırırlar ki, bu vəsait bura qanuni üsulla gəlib çıxıb, yoxsa hansısa o pul yuma, çirkli pulların yuyulma mexanizmi ilə gəlib çıxıb. Ancaq o sualın cavabıdır. Bunu ona görə dedim ki, bir çoxları düşünür ki, yaxşı bəs həm Cəlal Əliyevin qızının, həm o Beynəlxalq Bankda, bank işində, Cahangir Hacıyevin işində, həm bu Cavanşir Feyziyev işində müəyyən hissələr güya ki, tanınır ki, bu qanunidir. Qanuni deyil. Onu biz araşdıracaq. Azərbaycanın xalq hakimiyyəti araşdıracaq ki, o necə qazanıldı. Onlar ancaq onu araşdırır ki, o Londona necə gedib çıxıb. Onun o yoldakı işi beynəlxalq bank köçürmələrinə uyğun olub, yoxsa həmin o çirkli pulların yuyulma mexanizmi ilə gedib. Bunu mən xüsusi olaraq vurgulamaq istədim. Qaldı ki, Azərbaycanın hüquq mühafizə orqanlarının, Cavanşir Feyziyevin varidatının nəyə görə maraqlanmadı, nəyə görə sual vermədi ki, axı bu 13 milyon manata ki, Böyük Britaniya əl qoydu, onun mənşəyi Azərbaycan xalqıdır, o Azərbaycan xalqından çıxarılıb axı bu pul. Nəyə görə belə bir qanunsuz işə yol verilib ki, Azərbaycan xalqının xalqından yaxşı halda qazanılmış, pis halda soyulmuş 13 milyon manat getdi əlavə Böyük Britaniyanın büdcəsinə? Nəyə görə bunu araşdırmırlar? Ona görə ki, bir daha vurguladığım kimi söhbət
hansısa bir deputatın, hansısa bir biznesmenin öz fəaliyyətindən getmir. Dövlət səviyyəsində təşkil olunmuş monopoliyadan gedir. O adamlar hansısa faizlərini alırlar ümumi şəkildə işin. Cavanşir Feyziyevə görə bir ölkədə, baxın, dərman biznesinin dövriyyəsi 100 milyonlarla dollarla ölçülür hər ildə. Söhbət bunu hesablasan 10 il milyardlardan gelir söhbət. Bu milyardlıq dövriyyəsi olan işi Cavanşir Feyziyevə görə bu monopoliyanı yaradarlar? Əlbəttə ki, o deyil. Əlbəttə ki, orada vurguladığım kimi hakim ailənin şərikliyi var. Ona görə də kimdir onu araşdıran? Araşdırmayacaqlar. Bəs indi jurnalistlərə qarşı onun tavrı müəyyən bir təpki yaratdı. Amma heç o təpki də diqqət almadı ki. Ortaya yeni mövzular attılar. O iş yarımçıq qaldı. Heç onu deputat mandatından da məhrum eləmirlər. Hərçənd ki, onu deputat mandatından məhrum eləmək də nə deməkdir ki? Nə olacaq ki? Pul azalmayacaq ki bundan? Yaxud da həmin o monopoliya dağılmayacaq ki? Biz bilirsiniz nəyi axtarmalıyıq? Biz o monopoliyanın dağılmağını axtarmalıyıq. Biz hökumətdən tələb eləməliyik. Bax, bu sadə vətəndaş olaraq, izləyici olaraq, hər biriniz. Bax, bu saat bu çıxışı dinləyən adamlara müraciət edirəm mən. Hər yerdə, hər fürsətdə. Ən azı sosial şəbəkələrdə yazmaq imkanınız var. Yüz minlərlə adam yazmalıdır ki, mən nəyə görə Türkiyədən, Rusiyadan, Polşadan, Almaniyadan 5 dəfə, 3 dəfə baha qiymətə dərman almalıyam. Nəyə görə? İlham Əliyev buna cavab ver. Nəyə görə həmin ölkələrdə satılan dərman mənə 3-5 dəfə bahasına satılır? Siz bunu tələb edin heç olmasa. Heç olmasa bu hakimiyyət hiss eləsin ki, Azərbaycan xalqı harada və necə aldadıldığını bilir. O cümlədən, həmin bu korrupsiya məsələləri ki çıxır ortalığa, mənim şəxsən təəccübümə səbəb olur açıq. Mən bununla bağlı da bir narahatçılığımı sizlə bölüşəcəm. Deməli, çox müəyyən bir ortalığa bir dəstə adam düşüb. Nə qədər böyük bir korrupsiya araşdırması çıxır çıxsın ortalığa, çıxırlar ortalığa, hə nə olsun, gəl biz bilmirdik, bunlar korrupsiya nədir. Bundan da söhbəti çürüdürlər. Nə deməkdir, hə nə olsun? Sənin, mənim, onun cibindən qarnını doyuzdura bilməyən, övladına istədiyi paltarı ala bilməyən, istədiyi təhsili verə bilməyən, valideyninə dərman ala bilməyən, vətəndaşın cibindən, süfrəsindən oğurlandır milyardlar və hansısa çox bilmiş çıxıb ortalığa MT-nin, DTX-nin tezisini təkrarlayır. Hə, nə olsun? Hə, nə olsun dedikcə, belə də günümüz davam edəcək. Kim gəlsə belə olacaq. Niyə belə olacaq? Axı, bundan əvvəl olub, olmuyub. Belə olmuyub, axı. Rəhmətli Elçi bəy də, onun hökuməti də belə mi olub? Dünyanın harasında belədir. Baxın bir ətrafınıza. Gürcüstanda belədir, Ermənistanda belədir, Ukraynada belədir, Moldaviyada belədir. Mən hələ Avropadan danışmıram. Harada belədir axı? Ancaq avtoritar olan ölkələrdə belədir. Azgözlük, korrupsiya və insan haqlarının pozulması bu avtoritarizmin əlamətləridir. Avtoritarizm olan yerdə bəli, belədir. Hüsnü Mübarəkin də ailəsi belə idarə edirdi. Səddam Hüseyin də belə idarə edirdi, Bəşər Əsəd də belə idarə edirdi və başqa diktaturalar, avtoritar rejimlərin hamısı korrupsiya ilə idarə edirdi və milyardları oğurlamaq heç nə sayılırdı. Amma bizim vətəndaş olaraq nə haqqımız var deyək ki, hə nə olsun biz bunu bilirdik də. Bilirsən tədbirini gör. Heç olmasa yazılı yaz, etiraz elə, sosial şəbəkələrdə etiraz elə. Heç olmasa, amma hər zaman belə olmayacaq ki. Pandemiya aradan qalxacaq, sərbəst toplaşma azadlığını biz konstitusion haqqımızı alacaq, yenidən razılaşdırılmış dinc mitinglərə çıxacaq. Heç olmasa, hər kəs bir yerə yazsın ki, mən etiraf eləyirəm ki, keçmişdə mən talana son, korrupsiyaya son, xarici aparılmış milyardlar qayıdılsın, uşaq pulu verilsin, tələbi ilə keçirilmiş mitinglərə getməməkdə səhv eləmişəm. Amma bu dəfə siz bir imkan yaradın. Qarşı durması, zorakılıqsız miting imkanı yaradın, bax, mən gələcəm, ailə üzvlərimdən gələcəm. Heç olmasa bu qənaətə gəlmək lazımdır. Yəni, ən azı, ən minimum Azərbaycan vətəndaşının eləyə biləcəyi bu situasiyada nədir? Bugünkü sosial şəbəkələr vasitəsilə etirazını ifadə eləmək, o etirazdan hökumətin xəbəri olur. YouTube-da da yazın, Instagram-da da, Facebook-da da, harada imkanınız varsa Twitter-də və başqa sosial şəbəkələrdə hər yerdə etirazınızı bildirin. Hər yerdə qoy, hökumət bilsin, şəxsən İlham Əliyev bilsin, məlumat olsun ki, Azərbaycan xalqı xəbərdardır bu monopoliya sistemindən, bu korrupsiya sistemindən, bu işgəncə sistemindən və etiraz eləyir. Və ikincisi, dediyim kimi,
bu pandemiyadan sonraki bizim konstitusiya çərçivəsində mütləq ki biz yeniden meydanlara çıxacağıq, yeniden hansısa seçki proseslərinə gedəcəyik. O zamana özünüzü hazırlayın, təşkilatlanın. Yoxsa ki biz onsuz da bunu bilirdik, kim bilmirdi ki bunlar korrupsiyonerdi? Bütün deməli o insanlar böyük risklər bahasına ortaya çıxardığı bütün bu araşdırmalar bax bu şəkildə sürdülür, gündəm olmur. Nə qədər olur gündəm? Uzaqbaşı bir gün. Mən o günləri bir xüsusi monitoring elədim. Məsələn, Sokarın sonuncu dəfə ifşa olunmuş beynəlxalq jurnalistlər tərəfindən artıq Azərbaycanda qalmayıb belə bir mexanizm ki, Azərbaycanda artıq araşdırmaçı jurnalistlər belə işlər görsünlər. Amma beynəlxalq jurnalistlərin araşdırdığı həmin o 1,7 milyard dolları korrupsiya ilə bağlı bir əlin barmağında sayıla biləcək qədər adam bu barədə yazmışdı. Artıq yazmaq da istəmirlər adamlar. Heç olmasam bir oturub bir şərhlə etirazını ifadə eləmək də istəmirlər. Bu bizim artıq öz məsuliyyətimizdir, əziz vətəndaşlar. Ona görə də baxın, çox asan bizi yola verirlər deyə. Əvvəl fikirləşmişdilər ki, ictimai təzyiq çox olsa, heç olmasa bu dəfə böyük bir üslub xətasına yol verib, hökumətin özünə yaxın jurnalistləri də deməli qatıb müxalifətçilərin gözünə, hamısını təhqir eləyib, əndazəni aşıb, bunu biraz cəzalandırarıq, ictimai narahatçılığı götürərik. Uzaqbaşı bununla bağlı hansısa formal dediyim kimi, güya ona nəyinə lazımdır ki? Deputatlıq. Deputat maaşına ehtiyacı var onun. Yoxsa doğrudan bir daxili tələbatı var ki, xalqın səsini parlamentdə səsləndirsin. Onun toxunulmazlığı başqa cür qorunur onsuz da. Yəni, belə bir simvolik ona cəza verərdilər. Amma sonra baxdılar, gördülər ki, çox asan şəkildə ictimai rəy manipulyasiya olundu. Artıq çox nadir adamlar qalıb ki, Cavanşir Feyziyevlə bağlı Londondakı araşdırmalar gündəmdə saxlasın. Çoxu artıq unutdu getdi. Necə ki bundan əvvəl Pandora sənədləri unutdu getdirildi. Necə ki London mülkləri unudub getdirildi. Necə ki Virgin adaları getdi. Panama sənədləri getdi. Dubai mülkləri getdi. Hərəsinin bizim gündəmimizdə 3 gün, 5 gün vaxtı var. Sonra biz çox rahatlıqla bunları unuduruq. Və əziz vətənlər, biz belə şeyləri çox tez unutduqca əlbəttə ki, bunu bizə yaşadanları qınamaqla yanaşı, ara bir özümüzü də qınamalıyıq. Biz yaddaşsız olduğumuza görə, haqqımızı ardıcıl tələb eləmədiyimizə görə, ancaq acıqlanandan acıqlanana öz haqqımızı tələb etdiyimizə görə bizimlə belə rəftar eləyə bilirlər. Hansı ki, biz axı özgüvənli xalqıq. Biz 100 il bundan əvvəl bütün coğrafiyanı cəhalətin bürüdüyü, təhsilli adamların barmaqla sayılacaq qədər az olduğu bir zamanda bizim qurucu babalarımız o cür mütərəqqi cümhuriyyət qurublar. Bütün şərq üçün, müsəlman, türk dünyası üçün nümunə olub bizim cümhuriyyətimiz. Biz belə bir xalqıq axı. Bizim klassiklərimiz 100 il, 200 il ondan əvvəl deməli yazdıqları əsərlər bu gündə ədəbiyyat inciləridir. Necə ifadə edirlər hələ nəinki o vaxt ki, bugünkü reallıqları da. Yəni biz istedadlı bir xalqıq. Biz haqsevər bir xalqıq, biz mübariz xalqıq, biz cəsarətli xalqıq. Amma gərək nəyi, necə etməyi də yaxşı-yaxşı düşünək, yaddaşsızlıq eləməyək, təşkilatlanaq, bizi hədəfdən yayındıranlara qarşı təpki göstərməyi bacaraq, əsas hədəfdən yayınmayaq və həddindən artıq bizim həyatımıza, cibimizə, həyat səviyyəmizə zərbə olan o nəhəng korrupsiyaları bir gün yox, bəlkə daha uzun müddətə biz gündəmdə saxlayaq, onların unudulmasına, onların cəzasız qalmasına imkan verməyək ki, bax, istənilən bir, böyük bir cinayət işini çox rahatlıqla 2-3 günün ərzində sürdürlər, gündəmdən çıxarırlar və cəzasız da saxlayırlar.